Salam. Fevralın 18-də Ankarada keçirilən Türkiyə-Azərbaycan Biznes Forumunun sonunda hökumət üzvləri və iş adamları arasında əməkdaşlığa dair 11 sənəd imzalanıb. Forumun və sənədlərin geniş imkanları barədə müsahibim UNIQ-ın professoru Elşad Məmmədovdur. Elşad Məmm, xoş gəlmişsiniz. Elşad Məmm, bir iqtisadçı kimi 18 fevral tarixində baş tutan Azərbaycan-Türkiyə Biznes Forumunu necə şərh edərdiniz? Aslında ben önce onu qeyd etmək istərdim ki, doğrudan da bölgəmizdə 9-10 noyabr 3 dövlət rəhbərinin müvafiq bəyannaməsindən sonra keyfiyyətcə yeni geosiyasi və eyni zamanda şübhəsiz ki, iqtisadi reallıqlar formalaşmaqdadır. Və mən həmin tarixdən sonraki bütün bu toplantıları, o cümlədən aidiyyatı, işçi qruplarının iclaslarını və bu cür biznes forumları məhz o kontekstdə dəyərləndirmənin tərəfdarıyam. Çünki yeni reallıqlar bölgədə yerləşən bütün ölkələrin qarşılıqlı əlaqələrində yeni yanaşmaların tətbiqini diktə edir, şərtləndirir. Və biz artıq görürük ki, həm həcm nöqteyi nəzərdən, həmin forumda qəbul olunan qərarlar daha iri həcmlidir, həm də keyfiyyət baxımından böyük dəyişikliklər var. Əgər biz nəzər salsaq həmin o razılaşmalara, müqavilələrə və onların strukturuna, rahatlıqla görə bilərik ki, əgər indiyə kimi daha çox bizim Türkiyə ilə əməkdaşlığımızda iqtisadi nöqteyi nəzərdən əməkdaşlıqdan şübhəsiz ki, burada söhbət gedir. Biz enerji sektorundakı əməkdaşlığın prioritetliyini qeyd etməliydik. Azərbaycan ixracı nöqteyi nəzərdən. Əgər idxaldan söhbət gedirdisə, biz daha çox hazır məhsulların Türkiyədən idxalını qeyd edə bilərdik. Amma indi bu yeni reallıqlar bütövlükdə bölgədə daha çox istehsala, iqtisadiyyatın modernləşdirilməsinə, sənayeləşməyə və şübhəsiz ki, Azərbaycan üçün ən prioritet istiqamətlərdən olan işğaldan azad edilmiş ərazilərin dayanıqlı sosial-iqtisadi inkişaf formatının təmin olunmasına yönəlir. Bu olduqca zəruridir, çünki son 30 ilə yaxın dövr ərzində bütövlükdə bu Qarabağ münaqişəsinin formalaşması ilə belə demək olarsa, inkişaf etməsi ilə, dərinləşməsi ilə demək olar ki, dayanıqlı bir uzun müddətli deqradasiya, iqtisadi münasibətlərin o cümlədən deqradasiyası dövrü baş verməkdə idi və bölgə dövlətləri xeyli dərəcədə iqtisadi təşəbbüs imkanını itirmiş idi. Bu münaqişənin həlli bölgə üçün bütövlükdə çox böyük təşəbbüs üçün imkanlar açdı və əgər fikir versək, həmin bəyannamiyə görərik ki, orada açıq şəkildə kommunikasiyaların açılması məsələsi, iqtisadi əlaqələrin bərpası və inkişafı məsələsi prioritet kimi götürür. Bu da təsadüfi deyil. Çünki gələcəkdə dayanıqlı siyasi münasibətlər, sosial münasibətlər, humanitar əlaqələr məhz xeyli dərəcədə iqtisadi münasibətlərə söykənir. Ona görə də biz bugün Türkiyə ilə Azərbaycan arasında, yəni iki qardaş dövlət arasında münasibətlərin daha çox məhz hər iki iqtisadiyyatın bir-biri ilə əlaqələri nöqteyi nəzərdən sənayeləşməyə, yüksək texnoloji sahələrinin inkişafına yönəlməsinə nəzər salırıq və görürük ki, doğrudan da bu cür forumlar məhz keyfiyyətcə yeni iqtisadi münasibətlərin transformasiyasına bir şərait yaratmış olur. Biz bir daha qeyd etmək istəyirəm. Bu imzalanan müqavilələrə nəzər salsaq, görərik ki, qeyri-neft sektoru ilə və gələcəkdə qeyri-xam mal sektoru ilə bağlı olan sahələr prioritetdir. Burada söhbət həm nəqliyyat sferasından gedir, həm yüksək texnologiyalardan gedir, həm sənaye müəssisələrinin birgə təşkilindən gedir ki, bu da olduqca önəmlidir. Çünki biz əgər dünya ilə ekvivalent ticarət mübadiləsinə nail olmaq istəyiriksə, biz yalnız xam malla, yalnız enerji daşıyıcılarla buna heç vaxt nail ola bilmərik. Ona görə də ölkə rəhbərliyinin burada ciddi siyasi iradəsi göz qabağındadır ki, iqtisadiyyatımız müasirləşməlidir, yeni çağırışlara uyğun olmalıdır və bir məqam da unudulmamalıdır ki, biz bütövlükdə dünyada yeni bir iqtisadi münasibətlərin formalaşmasının şahidi oluruq və bu globallaşmanın, uzun 10 illiklər ərzində globallaşmanın vahid bir global bazarın dünya üzrə mövcudluğunun nə dərəcədə tənəzzülə uğraması və faktiki olaraq regional iqtisadi inkişafın, regional ittifakların, regional inteqrasiyanın ön plana çıxması bu, bilirsiniz, çağırışdır faktiki olaraq. Və bu çağırışa cavab verməyən ölkələr bütövlükdə iqtisadi və sosial inkişafın kənarında qalacaq. Ona görə mən hesab edirəm ki, bax, bu olduqca önəmlidir ki, biz
regionda yerleşen dövlətlərlə qarşılıqlı əlaqələrimizi dərinləşdirməliyik. Azərbaycan bölgədə, Cənubi Qafqazda faktiki olarak açar dövlətdir. Və ona görə biz görürük ki, bölgədəki ən əsas aktorlar, oyuncular bu bölgədə möhkəmlənmək üçün Azərbaycanı üst tutur. Azərbaycanla o cümlədən və xüsusilə qarşılıqlı ticari əlaqələrin qurulmasına, iqtisadi münasibətlərin formalaşmasına üstünlük verir. Və hesab edirəm ki, bu tip görüşlər, bu tip forumlar intensiv şəkildə davam etdiriləcək və digər bölgə dövlətlərinin də bu prosesə qoşulması artıq realdır. Çünki biz görürük ki, istər Rusiya Federasiyası, istər İran İslam Respublikası rəhbərliyinin bu istiqamətdə ciddi siyasi iradəsi var. Bizim həmin dövlətlərlə də qarşılıqlı əlaqələrimiz artan xətt üzrə inkişaf edir. Və faktiki olaraq bölgədə yerləşən digər dövlətlər də nəzər salsaq, burada Gürcüstandır. Gürcüstan da bu proseslərə tədricən qoşulmağa məhkumdur əslində. Çünki bilirsiniz, əgər biz regional inkişafdan danışırıqsa, bu trenddən danışırıqsa, bu prosesdən kənar qalmaq hər bir dövlət üçün faktiki olaraq inkişafdan kənar qalmaqdır. Və Ermənistandır ki, Ermənistan bugün olduqca ciddi böhranla üz-üzə qalıb. Bu həm siyasi böhrandır, həm iqtisadi böhran, həm mən deyərdim psixoloji böhrandır. Və bu böhran qarşısında faktiki olaraq hesab edirəm ki, Ermənistan dövləti dilemma qarşısındadır. Ya bu proseslərdə konstruktiv münasibət sərgiləyərək, qonşu ölkələrin ərazi bütövlüyünü tanıyaraq faktiki olaraq bu prosesə qoşulmaq və bu prosesdən iqtisadi və siyasi dividendlərini götürmək və yaxud da bu prosesdən kənarda qalaraq bütövlükdə bu dövlətin mövcud olub-olmaması məsələsinin gündəliyə çıxarılması. Ona görə hesab edirəm ki, olduqca böyük ehtimalla onu söyləyə bilərik ki, əməkdaşlıq və sabitlik bölgəsinə bizim bölgəmizin çevrilməsi üçün olduqca ciddi zəmin yaranıb və Azərbaycanla Türkiyə arasında iqtisadi əlaqələr bu platformalar çərçivəsində, yəni yeni əməkdaşlıq formatında olduqca mühümdür. Çünki biz bir daha qeyd etmək istəyirəm, iqtisadiyyatımızın sənayeləşməsinə nail olmalıyıq. Bizə xaricdən texnologiyalar idxalı tələb olunur. Bu nöqtəyə nəzərdən Türkiyə bizim üçün mühüm dövlətdir. Və digər tərəfdən biz Türkiyə üçün olduqca böyük önəm kəsb edirik. Çünki nəqliyyat kommunikasiyalarının açılması vasitəsilə, demək olar ki, Türkiyə-Azərbaycan vasitəsilə olduqca Türkiyə üçün, mən deyərdim ki, həll edici hədəf bazarı olan Rusiya Federasiyasına çıxış əldə etmiş olur. Bu olduqca önəmlidir və ona görə də Azərbaycan bu proseslərdə şübhəsiz ki, mərkəzdədir. Yeri gəlmişkən, elə Azərbaycan İqtisadiyyat Naziri Mikail Cabbarov Real TV-yə müsahibəsində də işğaldan azad olunan ərazilərimizin bu biznes forumda, bu 11 imzalanan sənəddə mühüm yer tutduğunu vurguladı. Və təbii ki, burada yeni logistika mərkəzinin hər iki ölkə üçün mühümlülüyündən danışdı. Və bu layihələrdən hansı gözləntilər var? Gəlin elə Naxçıvan dəhlizini danışaq. Məsələn, dünən o xüsusi vurgulandı. Naxçıvan dəhlizi 3+3. Yəni, istərdim ki, bu haqda danışaq biraz. Elə doğrudan da söhbətimizin elə əvvəlindən də biz bu istiqaməti götürdük. Bu da təsadüfi deyil. Çünki kommunikasiyaların açılması bölgə dövlətləri üçün bir inkişaf nöqtəyi nəzərdən açardı. Və Naxçıvan dəhlizi bir tərəfdən şübhəsiz ki, Azərbaycan üçün strateji məna kəsb edir. Çünki Naxçıvanın sosial-iqtisadi inkişafının təmin edilməsi Azərbaycan üçün prioritet hədəflərdəndir. Uzun illər Azərbaycanın qalan hissəsi ilə Naxçıvan arasında quru əlaqənin olmaması çox ciddi problemlərə səbəb olurdu. Biz faktiki olaraq bu problemin həllinə, yəni Naxçıvanın sosial-iqtisadi inkişafı ilə bağlı quru əlaqələrin formalaşmasının həllinə nail oluruq. Bu olduqca önəmlidir Azərbaycan iqtisadiyyatı üçün. Amma digər tərəfdən bu bütövlükdə bölgə dövlətləri üçün strateji məna kəsb edir. Çünki bu dəhliz vasitəsilə faktiki olaraq həm Rusiya-İran münasibətləri nöqtəyi nəzərdən bir kifayət qədər ciddi nəqliyyat arteriyasının formalaşmasından söhbət gedir. Eyni zamanda biz hətta ötən əsrin ortalarına 30-cu illərə nəzər salsaq görərik ki, məhz Cənubi Qafqaz dəmir yol xətti xeyli dərəcədə Qafqazın inkişafını müəyyən etmiş oldu uzun 10 illiklər ərzində və bu dəmir yol xətti vasitəsilə faktiki olaraq Rusiyanın mərkəzi bölgələri ilə İran arasında da iqtisadi əlaqələr inkişaf etmiş oldu və dəmir yol xəttinin inşası və istismara verilməsi nə deməkdir? Bu həm də enerji
təminatı baxımından. Çünki həmin yolun enerji təminatı ilə təchiz olunması olduqca zərurət təşkil edəcək. Aydın məsələ ki, biz iqtisadi inkişafdan danışırıqsa, demək həmin dəmir yol xətti üzrə enerji layihələrində icrasına ehtiyac var, enerji təchizatına ehtiyac var. Bunun özü artıq enerji sektorunda da əməkdaşlığın dərinləşməsini və iqtisadi inkişafa bunun təkan verməsini deyir bizə və eyni zamanda biz artıq yəni bu dəhliz vasitəsilə Rusiya, Türkiyə, İran bu üç dövlət arasında, yəni regional baxımdan üç həlledici dövlət arasında iqtisadi əlaqələrin öz Azərbaycan üzərindən bu əlaqələrin formalaşmasından danışmalıyıq. Bu olduqca mühümdür. Bilirsiniz, mən hesab edirəm ki, ümumiyyətlə bu bölgədə formalaşan yeni reallıqların nəticələri hələ uzun 10 illiklər ərzində və bəlkə də 21-ci əsrin sonuna qədər bütövlükdə bölgədəki sabitlik və inkişaf formatını müəyyən edə bilər. Və əgər buna qədər, yəni münaqişənin həllinə qədər söhbət burada, əgər bu ölkələrin əlaqələrini biz təhlil etsək, daha çox Gürcüstanın açar dövlət kimi çıxış etməsindən gedirdi uzun illər. Bugün biz görürük ki, Azərbaycan faktiki olaraq bir alternativ nəqliyyat arteriyası, logistik mərkəz kimi mövqeləşir. Bu da olduqca önəmlidir və bu bir tərəfdən rəqabət mühitinə inkişaf yaradacaq, inkişafı üçün şərait yaradacaq. Çünki bu olduqca mühümdür. Bugünkü iqtisadiyyatda nə qədər çox rəqabət olarsa, bu biznes vahidlərinin inkişafına müsbət təsir göstərəcək. Və digər tərəfdən bu dövlükdə proseslərin sürətlənməsinə şərait yaradacaq. Biz, əgər daha çox, bir daha qeyd etmək istəyirəm, indiyə kimi Azərbaycanın xarici bazarlara çıxışı nöqtəyi nəzərdən enerji layihələrini göstərirdik. Amma bugün biz Azərbaycanda elə səviyyədə yüksək texnoloji, yüksək əlavə dəyər tutumlu istehsal güclərinin istismarına nail ola bilərik ki, biz artıq ixracatda çox ciddi struktur və keyfiyyət dəyişikliklərinə nail ola bilərik. Yəni, Azərbaycanda formalaşmış həmin o istehsal bizə həm post-sovet məkanına çıxış əldə etmək üçün şərait yarada bilər. Müəyyən mənada Türkiyə bazarına çıxış şəraiti olacaq, çünki 80 milyonluq bazardır. Biz faktiki olaraq ora niyə yalnız xam malla çıxmalıyıq, niyə yalnız enerji daşıyıcıları ilə çıxmalıyıq? Axı, biz onlardan idxal edirik və kifayət qədər hazır məhsul idxal edirik. Həm də İran bazarına, yəni biz İrana kifayət qədər mən hesab edirəm ki, texnoloji tutumlu məhsullar ixrac edə bilərik və yeri gəlmişkən elektrik enerjisinin özü, yəni biz elektrik enerjisi istehsal edərək Azərbaycanla İranın sərhəd bölgələrinə enerji ixracına nail ola bilərik ki, yeri gəlmişkən Xudafərindəki enerji hidroelektrik stansiyanın tikintisi bunun üçün böyük imkanlar açacaq və nəzərə aldıqda ki, İran üçün həmin bölgələrin sənayeləşməsi olduqca aktualdır və oranın sənayeləşməsi üçün onlara enerji təchizatı lazımdır. Bəli. Azərbaycandan məqbul ora enerji təminatı, Azərbaycandan rentabilli, sərfəli enerji təminatı imkanı yoxdur. Ona görə də biz görürük ki, İran bu proseslərdə nə qədər maraq göstərir. Yəni, bilirsiniz, Azərbaycanın yerləşdiyi bölgə bizə şərait verir ki, biz adekvat idarə etmə siyasəti ilə öz dividendlərimizi, öz mənfəətimizi götürə bilək. Və ölkə rəhbərliyinin güclü siyasi iradəsi və düşünülmüş bu proseslərə yanaşması, xarici iqtisadi siyasət nöqtəyi nəzərdən, bütövlükdə xarici siyasət baxımından məsələlərə pragmatik və eyni zamanda konstruktiv yanaşması o şəraiti yaradır ki, biz kifayət qədər nikbinliklə gələcəyə baxa bilək. Eyni zamanda investorlardan istəyərdim danışaq, çünki imzalanan 11 sənəd müxtəlif sahələrə əhatə edir. İstəyərdim ki, bir neçəsini sadalayım. Dağ mədən sahəsinin fəaliyyəti ilə bağlı tekstil var, nəqliyyat var. Hər iki ölkələrdə qarşılıqlı layihələrin həyata keçirilməsi və sərmayələrin qoyuluşu və təbii ki, burada investorların artıq marağı olacaq. Şübhəsiz ki, mən ümumiyyətlə qeyd etmək istərdim ki, Azərbaycanda iqtisadi idarəetmə nöqteyi nəzərdən yaxın illərin ən aktual məsələsi kimi məs investisiyaların həcminin kəskin şəkildə artırılması çıxış edəcək. Bu hesab edirəm ki, bütövlükdə həyata keçirilən iqtisadi islahatların nə dərəcədə effektiv olmasını müəyyən etmiş olacaq xeyli dərəcədə və ona görə də şübhəsiz ki, biz artıq bu ildən başlayaraq investisiyaların həcmində xeyli dərəcədə böyük irəliləməyə nail olmalıyıq. Bu bir hədəfdir. Və biz əgər Azərbaycan 2030
sosial-iqtisadi inkişafın milli prioritetleri adlı sənədə nəzər salsaq ki, dövlət başçısı tərəfindən təsdiq edildi. Orada birinci hədəf kimi faktiki olaraq ölkədə dayanıqlı iqtisadi artımın reallaşdırılması məsələsidir. Və bu da bilirsiniz, həm aktual iqtisad elminə görə, həm dünya təcrübəsinə görə iqtisadi artıma, investisiya artımı olmadan nail olmaq mümkün deyil. Yəni bu bir zərurətdir və bu bir çağırışdır ki, biz kəskin şəkildə investisiyaların iqtisadiyyata istiqamətlənməsinin intensivləşməsinə, həcmin artılmasına nail olmalıq. Bu nöqtəyi nəzərdən şübhəsiz ki, bizim daxili resurslarımız kifayət qədər var, amma etiraf etməliyik və qeyd etməliyik ki, bizə texnologiyaların idxalı tələb olunur. Çünki bugün dünya iqtisadiyyatında olduqca mürəkkəb bir rəqabət mühiti var və texnoloji tutumlu proseslərin reallaşdırılması üçün Azərbaycan kimi ölkələrə şübhəsiz ki, texnologiyaların idxalı tələb olunur. Ona görə təsadüfi deyil hesab edirəm ki, ölkə başçısı son aylar ərzində yüksək texnoloji tutumlu şirkətlərin, transmilli şirkətlərin rəhbərləri ilə danışıqlar apardı. Artıq müəyyən müqavilələr var İtaliya şirkətləri ilə və s. Amma bizim burada Türkiyə ilə əməkdaşlığımız üçün də böyük potensial var. Məhz texnologiyalar idxalı nöqtəyi nəzərdən. Çünki digər istiqamətlər üzrə investisiya artımı üçün daxili imkanlarımız kifayət qədərdir. Amma texnologiyalar idxalı bizə lazımdır və o cümlədən şübhəsiz ki, işğaldan azad olunmuş ərazilərdə. Çünki biz orada, əgər misal üçün kənd təsərrüfatının inkişafından danışırıqsa, bu yalnız xam mal olmamalıdır. Biz orada aqrar sənaye kompleksinin inkişafına nail olmalıyıq ki, biz həmin o Rusiya bazarına da, həmin digər ölkələrin bazarına da daha yüksək əlavə dəyər tutumlu texnoloji məhsullarla çıxaq, hazır məhsullarla çıxaq, xam malla deyil. Ona görə də bu çox önəmlidir və hesab edirəm ki, bu cür biznes forumlar bu istiqamətdə müsbət keyfiyyət dəyişikliklərinə səbəb ola bilər. Və bir də təbii ki, Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlığı deyəndə elə ilk olaraq ağla TAP-TANAT layihəsi gəlir və energetika sahəsindəki birgə layihəmizin bundan sonraki əhəmiyyəti artıq demək olar ki, bütün ekspertlərə məlumdur, yəni bütün hökumət adamlarına məlumdur. İstərdim ki, bu əhəmiyyətdən danışaq biraz. Bilirsiniz, Elnarə xanım, əslində biz nə qədər qeyri-neft sektorundan danışsaq da, qeyri-xam mal sektorundan danışsaq da, biz neft ölkəsiyik və Azərbaycanın bu son illərdə həm də müəyyən qədər qaz ölkəsi kimi mövqeləşməsi prosesi gedir və yəni hadisələr belə formalaşdı ki, bizim həm neft, həm qaz ixracatı nöqtəyi nəzərdən əsas ixrac xətlərimiz, ixrac arteriyalarımız Türkiyə üzərindən keçdi və bununla biz bir tərəfdən faktiki olaraq Avropa Birliyi üçün dəyərimizi bir tərəfdaş kimi xeyli dərəcədə artırmış olduq. Çünki Avropa Birliyi çox kritik dərəcədə idxaldan asılıdır həm qaz segmenti üzrə, həm neft üzrə və bu nöqtəyi nəzərdən Azərbaycan Avropa Birliyi üçün bir mühüm ölkə oldu və bu əlaqələr də Türkiyə üzərindən keçirildi. Bu Türkiyənin xeyli dərəcədə enerji xəritəsində rolunu artırmış oldu. Yəni, faktiki olaraq Türkiyə, Azərbaycanın bu prosesdə Türkiyəyə istiqamətlənməsi ilə çox ciddi enerji sektorunda dividendlər əldə etmiş oldu. İqtisadi dividendlər və iqtisadi dividendlər də istər-istəməz siyasi müstəviyə keçir. Ona görə bu Türkiyə üçün olduqca ciddi layihələrdir. Digər tərəfdən unutmayaq ki, Azərbaycanın Türkiyəyə kifayət qədər böyük həcmdə qaz ixracı bu layihələrə görə nəzərdə tutulub və unutmayaq ki, Azərbaycan Türkiyə bazarında investor kimi, çox ciddi xarici investor kimi çıxış edir. Türkiyənin neft-kimya kompleksinin Azərbaycanın olduqca böyük, çox milyardlı yatırımları var və ona görə də düzdür, bizim üçün prioritet qeyri-xam mal sektorudur, amma enerji sektorunda Azərbaycanla Türkiyə arasında əməkdaşlıq düşünürəm ki, hələ uzun müddət davam etdiriləcək və Azərbaycanın Türkiyə üçün açar dövlət kimi olması hələ uzun müddət ərzində hesab edirəm ki, danılmaz bir reallıqdır. Təşəkkür edirəm Elşad Məmm gəldiyiniz üçün. Qeyd edim ki, studiyada qonağım UNIQ-ın professoru Elşad Məmmədov idi və biz fevralın 18-i Türkiyə-Azərbaycan, yəni Ankarada başlayan Türkiyə-Azərbaycan biznes forumunda imzalanan 11 sənədin geniş imkanları haqqında danışdıq. Təşəkkür edirəm, gözünüz realda olsun.